Mən ağlıma belə bir xarakter gəldi. Təsəvvür edirik ki, İslam bir komediya filmində belə tez danışığı ilə belə bir xarakter oynuyor və bütün davaları, dava söhbətində verirlər qabağa, qarşı tərəfi ağzına gələnə sözləri deyir, deyir, tez. Nə istəyir? Məsələn, yemək istəyir, tez istəyir, dava eləyir, tez eləyir. Yəni, nə eləyir, tez? Bax, belə bir... Kino da tez qutarar, Tamaşaçı bilet alıb gəlir. Ay, bala, tez görərsən, tez qutardı. Mən bunun qadın variantını artıq oynamışam. Tez-tez danışmışsam. Bəli. Mənim qəhrəmanım 5 betər film çəkilib, kino komediyada. Çox gözəl aktor ansamblı var. İnşallah noyabrın axırı, dekabrın əvvəli deyək, kino teatrlarda olacaq. Yəni, mənim yaradcılığımda heç belə bir xarakter olmuyor. Bəli, belə bir xarakter oynamışam. Gəlib baxsınlar, görsünlər ki, analar necə qızlar dünyaya gətirir. Qız yolda neyiniyib? Ay, sağ ol, inşallah. Yaxşı ki, kinoteatrlarda maşallah açılır. Mən özüm üçün də çox gözlənilməz, tamaşaçılar üçün də çox gözlənilməz bir xarakterdir. Macara dolu bir komediyadır. Bir filmin ki, ssenarisini Fariz Əliyev yazdı. Necə olmalıdır? Mən təsəvvür eləyirəm ki, necə olacaq Allah qoysa. Çox gözəl o filmdir. Gözəl bir aktor ansamblu da var. Mən hər dəfə verişimizdə o filmdən danışacağım və artıq tamaşaçılar təxminən biləcəklər söhbət nədən gedir və gözləyəcəklər. İnşallah, səbirsizlə gözləyirəm, mən özüm şəxsən gedib baxaq.